Dəhəli deyizər avtotəmir komandalarına biz avtomobil təmiri sahəsində bir çox məqama toxunmuşuq ki, ustalarla yetərə qədər çəkişliklərimiz var və onların gördüyü işlərla bağlı düzgün iş necə olmalıdır bu barədə sizə faydalı məlumatlar ötməyə çalışırıq. Amma avtomobil təmiri sahəsində ustaların peşəkarlığı nə qədər əhəmiyyətlidirsə, həmin hissənin təmirində ehtiyat hissələrinin orijinallığı da bir o qədər vacibdir. Biz bununla bağlı hal-hazırda status update-ləri mağazasındayıq və baş satış meneceri Seymur bəyimizdədir. Hoş gəlmidiniz. Hoş gəlmisiniz Seymur bəy bizim mağazamıza. Sağ olun. Bu məqama toxunmaq ümumiyyətlə ehtiyat hissələri mağazaları sürücülərlə ustaları qarşı-qarşıya qoyurlar. Yəni düzgün iş görməyək cisim mağazaları. Məsələn, orijinal adı ilə saxta ehtiyacsızların satışını həyata keçirən mağazalara söhbət edək ki. Bəli, bəli. Düzgün vurğuladı. Yəni burada bu gün bizdə də burada yəni bəzi ehtiyacsızlar var ki, onları yəni e, saxtalarını çətinlik olsa da yəni tapmışıq. E, yəni bu originallarla e, saxtalarının bu gün fərqini biz sizə və alıcılarımıza e, göstərəcək ki, müştərilər gəlib ehtiyacsızları aldıqda aldanmasınlar. Ümiyyətlə məlumatlı olsunlar ki, sürücülər daha sonra aldıqları zaman ehtiyacsizlərini, orada sıxıntılar yaşamasınlar və özləri seçə bilsinlər. Bəli, özləri seçə bilsinlər, aldanmasınlar, e, razı qalsınlar. Qarşımızda ehtiyacsizlər var. Bəli, var. Biz məlumat verək ehtiyacsizlərlə bağlı orijinalı necədir, saxtası necədir. Məsələn, başlayaq bu 2 gol oynmağıdır. Razvanov pulka deyirlər. E, 202 Çexqaların Razvanov pulkasıdır. Bu Lemforder firmasıdır orijinaldır Lemforder-ın. Bu isə e, saxtasıdır. Saxtası klöktə gəlir. Klöktə gəlir və üstünə gördünüz kimi yazılıb Lemforder, amma onu çox vaxt e, bunların məsələn e, bazarda e, naməlum dukanlar tərəfindən satılır. Onların maya dəyəri 2 manat, 3 manatdır, amma halbuki bunu e, gerçək Lemforder olan, orijinal Lemforder olan qiymətə satırlar. Həm ikiqat xeyr qazanırlar həm də ki müştəriləri aldatdılar. Original necə oldu? Original 15 manatdır, hə. e, saxtanın amma dəyəri 2 manat oldu. 2 manatdır amma e, satırlar original qiymətində ki müştərilərdə çaşqınlıq yaranmasın. İndi burada bir məqam aydın olur ki, deməli Lemforderin saxtası qutuda olmur responsible. Qutuda olmur e, və bunun içində e, burada zınaq olur. Amma Lemfordə şirkətinin zınaqı olur. Burada yoxdur amma o original Lemforderin özünü açır. Müştərilər baxsa, burada həm kodu, həm də client for də şirkətinin zınağı görə bilərlər. Açığı ayda, həm də ki, ağırlığından da, yəni hiss olunur ki, e, orijinal ağırdır, e, saxtası isə daha yüngüldür. Və bunun iç rezini, iç rezin olduğuna görə, çox vaxtı bunu ustalar ora taxtaqda, həmin e, çaçqaya taxtaqda taxtadığı zaman bu rezin burada içində yağ olur. Mhm o istər istəməs zəif olduğuna görə başdır yağ oradan buraxmağa. Digər ehtiyat hissəsi burada askıdır, Lemforda firması ilə. Baxırsınız, Lemforderin qutusudur, yazılarıdır, ştrik kodudur. Bu da bir başqa askıdır. Bu da həmin bu Lemforda firmasının saxtasıdır. Baxırsınız, qutusunda yazıları, qutunun rəngi hamısı fərqlidir. Tək qutudan deyil, yəni içini də açıp baxsaq içində də ki görəcəksiniz ki həqiqətən etat hissəsinin özündə fərq var, rezinin keyfiyyətində, rezinin keyfiyyətində. Və plusda Nemfolderli, hə, rəngli e, e, rəngmən örtülmüş bir şəkildədir, amma burada rəng yoxdur. Original Nemfolderi belə seçə bilərsiniz və bunun üstündə Nemfolderizin e, haqqı, həmçinin kodu var rezinin üstündə. Amma digər Nemfolderdə bu yoxdur başqa bir firmanın kodu qeyd olunubdur. Sonra burada digər bir etad siyasəti var. Alışdırıcı şam. Baxırsınız, Bero firmasıdır, Fransa'nındır. Bero içəni açdıqda baxırsınız, burada düzdür, kiçik hərflərlə yazılıb. Biro qədər də, yəni aydın seçməyə bilər müştərilərimiz. Burada ə, üst tərəfdən yazılıb. Original Bero-da yazılır. Amma saxtasında ə, yan tərəfdən yazılıb plus rəngində də fərq var, ağırlığında da hiss olunur ki, saхта ilə orijinallıqda necə fərq var. Ümiyyətlə status avto ehtiyat hissələri mağazalarında. Bəli, hansı markalı avtomobillərin ehtiyat hissələri asasıyyətə gəlir? Bizdə ə, Alman və Yapon Koreya avtomobillərinin ehtiyat hissələri olur. Ə, hər bir şeyin nəvar ki varımızdır. İşlənmiş yox, yəni ikinci əli yox, hamısı təzə. Olmayan detallar isə sifariş vasitəsilə 15 günün, 10 gün ərzində yəni gətirəcəyik rallar yəni müraciət edəsə ə, öz təxminən yəni, detallarını bizdə de aldıla bilərlər. Ə, status Avtomatlaşdırma mağazası neçə filialı var? 2 filialı var. Yasamal filialı və Xətai Əhmədli filialı. Hə, biz hal-hazırda Xətai də Əhmədli filialındayıq. E, Kompaniya varmı? kampaniyalarımız olur, bəli, Instagramda, yəni izləyə bilərlər müştərilərimiz. E, Orda e, kampaniyalar tez-tez verilir. Hı -hı. E, yağlar üzrə, detallar üzrə kampaniyalarımız olur. Orda promokodlar olur, həmin kampaniya olan vaxtda müştərilərimiz yəni yaxınlaşıb Instagramdan həmin promokodları dedikdə kampaniyadan yəni yararlana bilirlər. Və yeri gəlmişkən, dəyərlilər.autotemir.az başlığı altında Instagram, Facebook və YouTube-da səhifələrimiz var. Onda bizi ikə təsəhhəliə bilərsiz ki, ümumiyyətlə ehtiyat hissələrinin orijinalını saxtasından ayırmaq mövzusunda, yəni bu səhifədə və bir çox avtomobil təmiri sayəsində peşəkar ruslarla çəkişkilərimiz olub, izləmənlər çox şey öyrətirisiz. Həmin çəkişkiləri də siz səhifələrimizdən izləyə bilərsiniz. Seymur bəy, bizə ətraflı məlumatlar verdiniz. Ümid edirəm ki, sürücülər faydalandılar. Yəni bu yanlışlıqlara etməyəcəklər. İstərsən və sıxıntılar olur. Daha sonra bu məsələyə qayıdırıq. Yəni də ustayla sürücünü ehtiyatsız mağazanı üzbəyiz qoyur. Amma sürücü nə qədər anlayışlı olsa, bəli, bu sıxıntıları yaşamaz. Bəli, bu sıxıntıları yaşamaz. İnşallah bu söhbətimizdən, bu çəkişkimizdən sonra müştərilər az da olsa biraz maariflənə bilər. Hə. Yəni simvol vəsel oldu. Sağ olun. Görüşərik inşallah. Tamam. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.